Şu gecə-gecə bir sən hara gəlib? Düz prospektin qırağına. Sizə əşyalı ev tapmışam. Əşyalı, özə bir sən necə? Talış balasının evini çəkirəm sizlər üçün. Qardaşımızın bir evi satışa çıxıb. Həqiqətən deyirəm, evdən balaca kvadratdır. 60 neçə kvadrat? 62 kvadratdır. Amma evdən zövq alarsan da. Çünki elə təmir eləyib ki, səliqəli, sadə və əşyalı. Gördün, səliqəli, sadə və əşyalı. Xırdalan şəhərinin prospekt yolunun kənarında. İndi isə bir dənə belə fırlanaq, keçək evin əsas giriş hissəsinə. Ev necə təmir olunub? Evin əsas giriş hissəsi buradır. Geniş dəhlizli, gördüyünüz kimi dəhlizdən otaqlara bölünür. Baxın, dəhlizdə qəşəng yerlər isti döşəmə, evdə görünən bütün əşyalar qalacaq. Bir dənə televizor çıxacaq. Keçirik buradan. Evin buna bax, genişliyə bax. Hamamı sanuzeli. Çox geniş, asma tavana kimi yığılır. Bax, qiyməti deyəndə, gedəcəksən ki, qardaş, Allah köməyin olsun, yaxşı ev tapmısan mənə. Gəl. Evin yataq otağı. Şkafı yerləşib, yataq mebeli yerləşib, lüstrü, pərdəsi, hər şey qaydasındadır. Hamısı yerli yerində. Bir otağın iki otağa elə pericelka olunub, özü də xoş gələcək. Bax, yataq otağını göstərdim. Bu, biz tərəflər qonağa meyillidir axı. Bax, görsən, genişdir, bax. Genişliyə bax. Rahat qonağın gələncə stolun rahat yerində, çayın, otdun, əyləşdin və zala, bildim, zala 2 dənə pəncərə düşür. Pəncərəsindən də heç bir bina qarşısını kəsmir. Rahatçılıqla evində əyləşə bilirsən ki, ay pəncərəyə çıxmayım, kimsə görə elə şey yoxdur. Zalın göstərdiyi bir daha təqdim eləyək. Bu qapı isə mətbəxin qapısıdır. Mətbəx ayrı olmalıdır mütləq. Mətbəxin də yeri isti döşəmə. Mətbəxdə sənə nə verirəm? Bax, soyuducu, mətbəx mebeli, qazlı aspiratoru, paltar yuyanı hər biri qalır. Kombisi yerindədir, o da qalır. Evdən yalnız televizor və şəxsi əşyalar çıxarılır. Mətbəxin də özünün müstəqil pəncərəsi. Bu pəncərədə yataq otağının pəncərəsidir. 2 otağa düzəlmə mənzil necədir sizlər üçün? Qiyməti bal. 89.500 manat. Və mərtəbə isə 16 mərtəbəli binanın 2 surətli lifti, geniş dayanacağı, bütün yaşayış obyektləri yanında olan binanın 5-ci mərtəbəsi. Bundan o tərəfə nəsə axtarırsansa heç özünü yorma. Vallahi gəl. Buyur. Sağ olun.